Saatlıda 2 narkokuryer saxlanılıb. Daxili İşlər Nazirinin mətbuat xidmətinin Şirvan regional qrupundan Kanal 15 TV-yə verilən məlumata görə, Kəndan Əməkdaş Bölge olmuşsa, Vəli kənd sakini bir neçə adımdan qabaq vətəndaşı ilə əlaqə saxlamışdıq. Rusiya Federasiyasında olanda demişdi, Azərbaycan gəlində sən narkotik atalım, gedib götürərsən. Gəldim Azərbaycana, Azərbaycanda dedi ki, narkotik atacağım Gevanboy rayonuna, Şəmkir rayonuna uzaq olduğuna görə gelmədik, dedi, Saatlı rayonuna atacaq. Biz gəldik, o göstərdiyi konumda getdik, götürəndə bizi polislər tutdu, götürdülər, gətirdik. İçindən makar tapança, içindən marifanla və kakos çıxdı. Yolçı Vağrəhim, Nəzəfəloğlu, Bəyərik kəndi. Müqəddəsinin Seyidlər kəndi var idi. Getdiyi yolu oradan narkotik var idi. Narkotiki götdüyümüz yerdə polis əməkdaşları yaxınlaşdı, bizi orada tutdu. Saatlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər zamanı əcnəbi vətəndaşa narkokuryerlik edən rayon sakinləri Müqəddəs İskəndərov və Ağarəhim Yolçiyev saxlanılıblar. Həmin şəxslərdən 2 kg 500 qram heroin, 5 kg-a yaxın marixuana, 1 ədəd makarov, markalı tapanca. Mənim orada 2 kilo, 4 qram kakosu, 4 kilo yarım nəyəşəm. Bir dənə də balaca tapanca var orada Müqəddəs. Müqəddəs, 2 kilo 400 qramlı dur kakosudan, 400 gram özəl kakos götürəcəksən, bir də nəyəşə götürəcəksən özür dilerim. 1 ədəd patron darağı və 8 ədəd patron götürülüb. Araşdırmalar zamanı ad çəkilən şəxslərin sosial şəbəkə vasitəsilə tanış olduqları İran vətəndaşının narkotik vasitə müqabilində kuryeri etdikləri məlum olub. Faktla bağlı cinayət işi başlanılıb. Müqəddəs İskəndərov və Ağarəhim Yolçuyev barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Şöbə əməkdaşları tərəfindən bu istiqamətdə son günlərdə keçirilən tədbirlər zamanı ümumilikdə 7 nəfər saxlanılıb. Onlardan müxtəlif çəkilərdə heroin, metafetamin və marixuana götürülüb. Araşdırmalar davam etdirilir. Təqdim etdi Kanal 15 TV, Fuad Mirzəyev, Əminə Quliyeva.